Sərvət vergisi dünyanın bir sıra ölkələrində tətbiq olunan vergi növü kimi xarakterizə olunur. Belə ki, bu vergi növünün əsas məqsədi büdcə gəlirliyini təmin etməklə yanaşı maliyyə bərabərsizliyini aradan qaldırmaq, ədalətli vergi bölgüsünü təmin etmək, dövlətin əmlak üzərində nəzarət mexanizminin yaradılmasından ibarətdir. Ümumiyyətlə, xarici ölkələrdə sərvət vergisi ilə bağlı bir neçə prinsip var. Bəzi dövlətlərdə brend mal və avtomobillərin ölkəyə idxalı, alqı satqısı zamanı onlara görə sərvət vergisi alınır. Bəzi dövlətlərdə isə bu vergi vətəndaşın faktiki sahib olduğu əmlaka görə tətbiq edilir. Məsələn, Türkiyədə ötən il mənzillərdən sərvət vergisinin alınması tətbiq olunub. Bir sıra ölkələrdə isə bahalı avtomobillərə görə sərvət vergisi alınır. Amerika Birləşmiş Ştatlarında və bəzi Avropa ölkələrində gəlirə görə də sərvət vergisi ödənilir. Azərbaycanda hələ ki bu vergi növünü tənzimləyəcək bir qanun yoxdur. Hazırda Azərbaycanda sərvət vergisi ilə bağlı müəyyən müzakirələr aparılsa da vergi qanunvericiliyində bununla bağlı bir maddə yoxdur. Ekspertlərin qənaətinə görə qeyd edilən sahədə müəyyən təhlillər aparıldıqdan sonra uğur nail olmaq olar. Belə ki, bu istiqamətdə detallı şəkildə qanunvericilik bazası işlənib hazırlanmalıdır. Ekspertlər hesab edir ki, Azərbaycanda sərvət vergisinin bəzi məhsullara tətbiq edilməsi digər sahələrin inkişafına, eləcə də satış qiymətlərinə təsir etməz. Əksinə, sərvət vergisinin alınması büdcə daxil olmalarını artırar. Sərvət vergisi digər növ vergilərin yaranmasına səbəb olacaq. Belə ki, artıq vergiyə tətbiq olunan isə fəaliyyətsiz əmlakı üzərində əmlak nəticəsində sahibkar görəcək ki, məsəl üçün onun əmlakı vergiyə cəlb olunur, lakin onu istifadə eləmir. Artıq onun marağı yaranacaq ki, həmin əmlakdan səmərəli olaraq istifadə etsin. Bu istifadə nəticəsində də sözsüz ki, onların gəlirləri yaranacaq. Düzdür, investorlar üçün sərvət vergisi səmərəsiz görünə bilər. Nəzərə alsaq ki, investorlar xarici ölkələrə səfər etməmişdən öncə həmin ölkələrin vergi sistemini təhlil edirlər. Hətta müəyyən çətinliklərlə üzləşməli olurlar. Lakin Azərbaycanın vergi məcəlləsinə baxdıqda investorlar üçün çox böyük imkanlar var. Məlum olduğu kimi, investorların ölkədə investisiya təşviqi sənədinin alındığı tarixdən əldə etdiyi gəlirin 50% 7 il müddətinə gəlir mənfəət vergisindən azaddır. Ümumiyyətlə, Azərbaycanda seçim apararaq müəyyən sahələrə sərvət vergisini tətbiq etmək olar. Məsələn, elə Türkiyədə olduğu kimi mənzil sahəsində bunu reallaşdırmaq mümkündür. Eyni zamanda bahalı avtomobillərə görə də vətəndaşlardan sərvət vergisi ala bilər. Bir məsələ var ki, insanlar həmin əmlakların real dəyərini gizlədə bilərlər. Məhz bunun qarşısını almaq üçün qanunvericilik bazası hazırlanmalıdır. Avropa ölkələrinin çoxunda tətbiq edilən məhsullar isə Azərbaycanda belə vergi növünün tətbiqi effekt verməz. Məsələn, brend mallardan sərvət vergisinin alınması qiymətləri daha da bahalaşdırar. Odur ki, bu istiqamətdə ciddi təhlil işləri aparılaraq addım atılmalıdır. Bir sözlə, ölkədə sərvət vergisinin tətbiqi imkan verir ki, sahibkar yaxud da vergi ödəyicisi olmayan zəngin şəxslər öz əmlaklarını iqtisadi aktivə çevirsinlər. Bu isə büdcəyə daxil olmalara birbaşa müsbət təsir göstərir. Səbuhi Vaqifoğlu, İqtisadiyyat Xəbərləri.